əhali ordusundan tutmuş, ordusundan tutmuş əhalisinə qədər hər kəs o barikada savaşını verir, hər bir savaşı verməyə hazırdır. Bu sözləri Kanal 13 müsahibəsində Ukraynada yaşayan həmyerlimiz Məhəmməd İsrafiloğlu bildirib. O eyni zamanda qeyd edib ki, Rus ordusunun böyük qüvvə ilə hücuma keçməsinə baxmayaraq, Ukrayna xalqı əsil dirəniş göstərir. Belə davam edərsə, Rusiya ordusunun işi daha da çətinləşər. Mən Kiyevə yaxın bir şəhərdə yaşayıram, Bravar şəhərində. Yəni 25 kilometr məsafəsində olandır. Düzdür, Kiyevdən fərqli olaraq bizdə nisbi sakitçilik. Bizdə də ayın elə 24-də burada girəcəkdə olan hərbi hissə raket vurusu ilə vuruldu. O 6 nəfər öldü, 12 nəfər yaralandı. Yəni ateşlər atılır. Amma Kiyev daha çox gərgin savaş verir. Kiyev demək olar ki, ölüm-dirim savaşı verir. Və bu savaş doğrudan da qeyri-bərabər bir savaşdır. Yəni eyni zamanda yəni onu da xüsusi vurğulamaq istəyirəm ki, bu qeyri-bərabər savaşda, yəni haqsızlığa uğrayan Ukraynanın dünya dövlətlərinin onun yanında olması bu bir borcdur, bu bir missiyadır. Çünki Ukraynada xalq rəsmən vətən savaşını verir. Yəni öz azad torpaqları onda dünya ölkələri tərəfindən tanınmış ərazi bütövlüyünə birbaşa təcavüzdür. Yəni Kiyevdən zaten mətbuatdan da siz zaten videolarda sürəli Ukrayna televiziyaları onu deyim ki, Rüfət bəy burada olduqca çox operativ şəkildə hərəkət edir. Deyək ki, 10 dənə televiziya mərkəzləşmiş qaydada bütün olanları əhaliyə çox güclü şəkildə bilgilər verirlər. Eyni zamanda Kiyevdə baş verənlər də. Məsələn, əvvəl dedilər ki, deyək ki, bu deyək ki, Rus ordusu, işğalçı ordu dinc əhali ilə işi yoxdur. Çox təəssüf ki, mülki binalar çox ciddi zərərlər verirdi. Yəni, əhali ordusundan tutmuş əhalisinə qədər hər kəs o barikada savaşını belə hər bir savaşı verməyə hazırdır. Bu məsələdə xüsusilə ölkə prezidentinin xalqla bir olması, yəni o xüsusilə xalqın ki, o moralini artıran bir amildir. Adətən yəni Zelenskiyə bir çox ittihamlar irəli sürürdü ki, bəs o siyasətdən gəlməyib. Sən demə ölkə lideri olmaq üçün heç də siyasətdən gəlməyə ehtiyac yox imiş. Mədəniyyətdən gəlmək lazımdır. Sənətdən gəlmək lazımdır və ən əsas xalqın insan olmaq lazımdır. Yəni bir sözlə burada yəni bütün deyək ki Rusiya Ukraynanın bütün torpaqları üçün eyni xarakteri qaldı. Kharkov Vagif bəy danışdı, başqa bir savaş verir. Sonuna qədər dirənir. Kiyev bir dirənir. Çernigovu vururlar, Krat vurğuları ilə vururlar. Yəni burada yaxın olan bölgələrdə yəni savaş bütün boyutlarla davam edir amma bir xüsusu deyim ki xalq ayıqdır, sayıqdır. Xalq yəni hər cür orduya dəstək verməyə hazırdır. Həm maddi, həm mənəvi, həm psixoloji cəhətdən. Şəxsən mən yaşadığım şəhərdə də indi çıxırıq, gəzirik. Əhali məsələn məlumatlandırır. Əhali ayıq sayıqdır. Xüsusi diversiya qrupları var ki, Ukrayna hərbi paltarında, polis paltarında girib təxribatlar törətmək istəyirlər. Yəni əhali burada da kim şübhəli bir yer görürsüz zaman həmin onun qarşını almağa çalışır. Yəni bu müharibənin keçəndə miqyası böyükdür. Bu müharibədə elə burdan da elə istifadə eləmək istəyirəm. Ukraynada yaşayan bütün Azərbaycanlı qardaşlarımız yaşadığı şəhərlərdə ayıq sayıq olsunlar və yaxud da tanımadığı insanlar onlardan bir ünvan soruşduğu zaman mütləq qaynar xətt nömrələri var. O nömrələri məlumatlandırmaq və yaxud da zərərsizləşmə gücündədirsə bunlar yapılmalıdır. Mütləq yapılmalıdır. Yəni Rüfət bəy bir sözlə bütün yəni xalq vətən müharibəsi halındadır. Bütün xalq, bütün maddi, mənəvi, bütün resursları ilə qan köçürmə məntəqələri yaradılıbdır. Donorlar, məsələn, verilir, o məntəqələrə hər kəs axın-axın gedir. Yəni, inanırıq ki, bu qeyri-bərabər müharibədə, necə 2. Dünya Savaşında o anti-Hitler koalisiyası yarandı. Artıq biz bunun ilkin elementlərini görürük. Yəni, Putin Rusiyasına da qarşı bu cür embargolar, bu cür deyək ki, baskılar yapılmalıdır. Təkcə paket siyasəti olmamalıdır. Eyni zamanda Ukrayna hərbi yardımların olması lazımdır. Yəni biz nə qədər desək də, görürsünüz Vagif bəy də həyəcanlıdır. Biz də hamımız həyəcanlıyıq. Çünki biz hər dəfə dürən də deyirdik ki, həll edici ola bilər. Amma görürsünüz dirəniş. Bu dirənişin arxası mütləq dəstəklənməlidir. Mütləq dəstəklənməlidir. Və düşünürəm ki, dünya güclərinin borcudur. Harada məzlum var, harada insan haqları pozulursa, uşaqların öldürülməsi prosesi baş verirsə, halbuki baş verir, bütün bunların qarşısı alınmalıdır.